İranın müxtəlif bölgələrinə hava hücumunun olduğu bildirilir. Bu barədə video görüntülər sosial şəbəkələrdə yayılıb. Ölkənin paytaxtı Tehran başda olmaqla Rəşt, Təbriz, İsfahan və digər şəhərlərdən hava partlayışlarının əks olunduğu videolar paylaşılıb. Görüntülərdə hava hücumundan müdafiə sistemlərinin səsləri eşidilir. Ölkənin bir sıra şəhərlərində hava həyəcanı siqnalı verilir. İran Müdafiə Nazirliyi isə İsfahanda quruma aid olan zavodda partlayışı uğursuz dron hücumu adlandırsa da, ölkənin digər şəhərlərindəki olaylar barədə hələlik açıqlama verməyib. Eyni zamanda Al Arabiya nəşri İsrail kütləvi informasiya vasitələrinə istinadən bildirir ki, İsrail İran daxilində əməliyyat keçirir. Bununla belə ölkə rəsmiləri İranda baş verən hadisələrə münasibət bildirməyiblər. Qeyd edək ki, hadisələr İsrailin baş naziri Benyamin Netanyahu'nun Qüds-dəki terror hücumlarına dərhal cavab veriləcəyini bəyan etməsindən bir gün keçməmiş baş verib.